Selam, ben Arzu Yaşar Gözüm. Ayın, aprel ayının 16'sı, 9. sınıf buraxılışında düşen sualların testine birlikte baxaq. Birinci sualla başlayaq. Mənim əlimdə olan suallar bunlardır. Ona göre izahlar bu suallar üzerine vereceğim. Baxaq, birinci sual. A, B üzerine B, A. Mən bunları alt alta yazmağı daha məsləhət bilirəm. Toplaşaq 99. Burada bir şeye dikkatli olun. B, A, C. A, B, C. Biz bilirik ki, rəqəmlərin toplananların yerini dəyişdikdə cəm dəyişmir. Deməli, B, A, C-nin cəmi 9 veya A, B, C-nin cəmi 9. Fərqi yoxdur. Bizdən nə soruşur? A, B, C ədədlərinin ədəd ortası. Ədəd orta necə tapılır? Cəmi tapırıq, yəni A, B, C-ni tapıb saya bölməliyik. Yəni 3, 9-u da 3-ə bölsək, cavab olacaq 3. Əlbəttə ki, açılışdan da hesablaya bilərdiniz. Yəni bu birinci üsul. Yox, bu üsul sizə qaranlıq qaldısa, ikinci üsulumuz da var. A, B-nin açılışı 10-a üstə gəl B. B, A-nın açılışı 10-B üstə gəl A. S, S-nin açılışı 10-S üstə gəl S. Bərabərdir 99. Deməli, 11-A, 11-B, 11-S bərabərdir 99-a. 9-u çıxarsaq ortaq vururuq. Daha doğrusu 11-i çıxarsaq düzəldim. 11-i çıxarsaq ortaq vururuq. 99, 99-u da 11-ə bölsək 9. Ədəd ortanı tapanda da dedik ki, saya bölürük. 9-u 3-ə bölərik. Yenə də cavab 3. Hər iki üsuluna izah verdim. İkinci sual. Sinifdə 13 oğlan, 12 kız var. Sinifdəki bütün şagirdlərdən 81 nəfərin oğlan çıxma ehtimalı. Biz bilirik ki, aşağıda həmişə cəm yazılır. Yəni, sinifdə neçə, ümumi sinifdə 13 oğlan, 12 kız. 25 şagird var. Yuxarıda isə bizdən nə soruşulur? Oğlan. Ona görə də yuxarıda yazırıq. 13, yəni olanların sayını. Əgər kızları soruşsa, cavabımız 25-də 12 olardı. Üçüncü çox asan bir sualdır. Sadə bir ixtisardır. Deməli, biz bilirik ki, x-lar ixtisar gedir. Yuxarıda qalır A, aşağıda qalır B. Yəni, cavab olur. A böl B ya da B da A şəklində. Dördüncü, tənasüb dərsini yadımıza salsaq. Biz bilirik ki, çarpaz şəkildə vursaq, yəni bu şəkildə x vur y bərabərdir 5 vur 10-a. Yəni x, y hasili 50. Elə bizdən de x, y hasilini hesablayın deyir. Cavab 50. Beşinci sual, YouTube kanalımda boru məsələləri haqqında dərs paylaşmışam. Həmişə xəyali ədədlə hesablayın. Ən rahat. Özümüzdən bir ədəd veririk. 3-ə bölünən bir ədəd olsun. Tutaq ki, məsəl üçün, hovuzum olsun 30 ya da 60 ton. Mənim hovuzum 60 ton su tutur. Və çox rahat, sadə bir izahdır. İki eyni boru hovuzun yarısını. Hovuzumun yarısı nə qədər edir? 60'ı 2'ye bölərəm, 30 ton. Deməli, 3 saada doldurur. 30 tonu 3 saada bölsəm, deməli, 1 saada 2 boru 10 ton vurur. Ama 2 borudursa, bu 2 borudur. Düzdür mü? Biz 1 borunu tapa bilərik. Deməli, 1 boru 1 saada onun yarısı 5 ton su vurur. Deyir, bir boru hovuzun üçdə birini, yəni 60'ın üçdə biri, 3'e bölüb 1'e vursaq 20 tonu. Bir saada 5 ton vurursa, bu 20 tonu neçə saada doldurar? Burada yenə çarpaz vursaq, 5x bərabərdir, 20x bərabərdir, 4 saada. İstənilən ədəd 60, 80, 100, 120, daha doğrusu 3'e bölünsə daha yaxşı olar burada. İstənilən ədəd yazsaz, yenə də hesab eyni olacaq. Xəyali ədədlə ən rahat üsuldur. Altıncı suala baxırıq. AB nöqtələri arasındakı məsafə. Baxın, testlər burada iki nöqtə arasındakı məsafəni biz necə tapırdıq? Deyirdik, həmişə B-dən A-nı çıxırıq. Yəni, mənfi 3 onda 5 çıxılsın, mənfi 8 tam onda 4. Bu da olur. Mənfi 3 onda 5 üstə gəl 8 tam onda 4. Burada isə cavab alınacaq 9, 4 tam onda 9. Bir de bir şey deyim sizə. Bəzi testlərdə yəni fərqlər ola bilər. Yəni, bəzi səhifələr baxdım ki, Telegramda bu şəkildə paylaşıbdır sualı. Baxın, o zaman fərqli olacaq. Yəni, əgər bu şəkildə olarsa, yəni onda birlikdə işləyək. Deməli, biz bilirik ki, iki nöqtə arasındakı məsafə necə tapılır? AB bərabərdir. Kök altda x2 çıx x1-in kvadratı, üstə gəl y2 çıx y1-in kvadratı.
Yani yine diyelim, eğer burada bu menfi 8 tam onda 4 ve 3 tam onda 5 şeklinde verilirse bu izah. Yok, nökteli şekilde verilirse, yani menfi 8 ve 4, menfi 3 ve 5 şekilde verilirse ikinci izah. Her iki izahı veririm. Çünkü yine diyelim, Telegram'da farklı sayfeler farklı cür paylaşmıştı sualları. Gelin hesaplayalım. Demek x2, yani bakın işte yazıram. Bu bizim olacak. Qeyd eləsək eğer x birimiz, y birimiz, bu iş olacak. X kimiz, y ikimiz, devam edelim. X2, yani mənfi 3 çıxılsın, mənfi 8, bunun kvadratı üstüne gel, 5 çıxılsın, 4'ün kvadratı, devam edelim. Demek mənfi 3 üstüne gel, 8, 5, 5'in kvadratı 25, üstüne gel 1'in kvadratı, kökatda 26. Baxın, sual iki farklı modelde paylaşılır ve her ikisinin izahını qeyd etdim. Yedinci suala baxırıq. Bunun da iki yolunu sizə izah edeceğim. Birinci üsul, en rahat üsul mənə göre 7x kvadratı 12x'i parçalayıp bu şekilde yazarım. 14x'e gel 2x çıx 4. Deməli, bu ikisinden bu şekilde ortak vuruq. Buradan 7x'i çıxarsaq x çıx 2. Üstə gel buradan 2'ni ortak vuruq çıxarsaq x çıx 2. Her tərəfdən x 2'ni çıxardan da kalır 7x üstə gel 2. Bu birinci izah. Birinci izah. İndi ikinci izahı da yazıram. Deməli, bizim belə bir düsturumuz var. Yadımızdadırsa, vuruqları ayırmaq üçün A vurulsun x çıx x1, x çıx x2. Bunun için birinci biz x1, x2'ni tapmalıyıq. Yəni, diskriminantı əvvəlcə tapaq. B kvadratı çıx 4AC 144 çıxılsın. 4 dəfə 7, 28, 28, 4, 32, mənfi 100. 12, bu da 144, üstüne gel 112, 256. Burada kökleri tapa bilərik. Deməli, mənfi B, mənfi B, yəni mənfi 12, mənfi 12, üstüne gel kök hatta diskriminant 256 bölünsün. Eləyəcək 2 vurulsun A. Yəni 2 vur 7. Buradan hesablasaq 12 üstə gəl 16 böl 14. 28-i də 14-ə bölərik 2. İndi x2-ni də tapaq. 12 çıxılsın 16 bölünsün 4. 14 daha doğrusu. Mənfi 4 bölünsün 14. Bu da mənfi 7-də 2. Yəni bu şəkildə yazırıq. A vurulsun. A neçədir? 7 vurulsun. X çıxılsın 2 və x çıxılsın mənfi 2-də 7. Sadələşdirsək 7 vurulsun x çıx 2, x üstə gəl 7-də 2. Əgər belə bir cavab yoxdursa, kəsirdən azad etmək üçün bu 7-ni sanki buradan silib gətirib və ikinci mötərizənin hər ikisinə vururuq. Olur x çıx 2, 7x üstə gəl 7-lər ixtisar getsin 2. Yəni bu şəkildə başa salım. Yəni bunun hər ikisini 7-yə vursaq, 7 vur 2-x, üstə gəl 7 vur 7-də 2. 7-lərdə ixtisar gedəcək. 7-x üstə gəl ki, yəni hər ikisində cavab eyni alınır. Hansı üsulla öyrəşmisinizsə, əliniz, yəni belə deyək, izahlar sizə hansı üsul daha rahat gəldisə, o üsulla heçə bakıra bilərsiniz. 8-ci sual. Əkop əbabın tapılması, ilk sadə vuruqları ayıraq, 122'ye bölərəm 60, 2'ye bölərəm 30, 2'ye bölərəm 15, 3'ye bölərəm 5, 5, 1. 120, daha doğrusu 120'ni yazdıq, indi 72'ni bölürük 2'ye, 36 bölürük 2'ye, 18 bölürük 2'ye, 9, 3, 3, 3, 1. İndi baxırıq, ortaq olanlara bəziyyumluyaq, bu şəkildə 2, 2, 2 ve 3. 2 qaydamız var. Eğer yadınızdadırsa, biz böyle bir qayda keçmişdik ki, ekob AB'nin əbob AB'ye nisbəti C'ye beraberdir. Yani C nədir? Ortak olmayan sayda vuruşların hasili. Yani buradan tapa bilərik ki, C beraberdir. 3 vur 5, 15. Bu birinci qayda. Yox, eğer bu qaydanı unutmuşsunuzsa, heç bir problem yoxdur. Bir-bir tapırıq. Əvvəlcə, gəlin bunların əbobunu tapaq. Əbob hər ikisində ortak olan 2, 2, 2, 3. Yani 2 vur, 2 vur, 2 vur, 3. Bu olur 24. İndi tapaq əkobu. Əkob necə tapılırdı? Böyüyü götürürdük 120-ni, digərində tək qalan 3-ə vururduq ya da tərsi. 70
2'ni götürüp 5'e vurur. Her ikisinde onsuz da cevap eyni alınmalı. 360, 360. Al. 360'ı da bölerik 24'e. Yani elə bölək. Deməli 36'ın içerisinde 24 bir dəfə. 120'de de 5 dəfə. Her ikisinde cevap doğrudan da 15 alındı. Hansı üsul? Yadınızdadırsa o işinden hesap apar. Biz sadece size hatırlatmayı edirik. 9. sual. Y beraber, bu beraber deyək ki. Mənfi 3x kvadrat üstə gəl 6x üstə gəl 5 funksiyasının təpə nöqtəsinin ordinatını tapın. Yəni düsturumuzu yadımıza salaq. Mənfi bölünsün 4a. Demək, əvvəlcə diskriminantı tapaq. B kvadratı çıx 4ac. Deməli 6, 6, 36 çıxılsın. 4 vurulsun. Mənfi 3 vur 5. O da mənfi 15. Yəni olur 36 üstə gəl 60, 96. Diskriminantı tapdıq. Deməli mənfi diskriminantı 96. 4 vurulsun. A. A'mız da mənfi 3. Yəni mənfi 96'yı bölsək mənfi 12'ye cevabımız olacaq 8. 10. sualımıza baxaq. 10. sual, yenə deyirəm, başqa, mən Telegram səhifələrində başqa cür gördüm. Əgər bu şəkildədirsə, çox sadədir, yolu tapırıq. Gedilən yol nəyə bərabərdir? Sürət vurulsun zamanı 240. Daha sonra zamanı soruşursa, 240-ı bölürük 4-ə, cavab 60. Əgər bu şəkildədirsə, çünki başqa səhifələrdə başqa cür verildi. Cavab neçə dedik? 240'ı da 4'e böldü 60 düzdür. 11. Düzbucaqlı paralelepiped'in oturacaklarının tərəflərinin, yəni oturacaklarının tərəfləri deyəndə A, B veya hündürlük C ya da H'da yazılır. Həcr. Mən sizə nə məsləhət bilərdim? Həmişə demişəm ki, ən rahat üsul tətbiq etmək. Özümdən bir dənə düzbucaqlı paralelepiped qururam ki, tutaq ki, 6 dəfə azaltmaq mümkün olsun. A olsun 12. Məsələn, B olsun 6, C də olsun 2. Hal-hazırda bunun həcmini tapa bilərik mi? Mən bunları nəyə görə belə yazdım? 6 dəfə azaltmaq. 12 də 6-ya bölünür, 6 da 6-ya bölünür. C isə 3 dəfə artırmaq mümkündür. Yəni 12 vur 6 vur 2, 144. İndi gedib, bu A1, B1, C1-dir, V1. İndi əgər bizə görün nə deyir? Düsturdan, yəni bu üsul çox rahat üsuldu. Deyir tərəflərini 6 dəfə azalt. 12-yi 6 dəfə azaltsam olar 2. 6-yı 6 dəfə azaltsam olar 1. Hündürlüyü isə 3 dəfə artırsam olar 6. İndi C-ni burada həcmi tapaq. Yəni A vur B vur C, 2 vur 1 vur 6, 12. İndi sizə sual verirəm. Həcm 144 idi. Gəldi, alındı 12. Necə, həcmi necə dəyişər? 144-ü 12-yə bölərik. 12 dəfə azaldı. Ən rahat üsullardan biridir. 12-ci sual düzbucaqlı deyir bizə. Gəlin bir dənə buradan düzbucaqlı çəkək. Aha. Deməli, bizə deyir ki, düzbucaqlının uzunluğu verilib və bu da bizim diaqonalımız. Düzbucaqlının uzunluğu 12 santimetr, diaqonalı 13 santimetr olarsa biz de bilirik ki, düzbucaqlının bucaqları 90 dərəcədir. Burada düzbucaqlı üç bucaq alındı. Pifaqor tətbiq edə bilərik. X kvadrat üstə gəl 12-nin kvadratı bərabərdir 13-ün kvadratı. Yəni 169 çıxılsın 144. X kvadrat bərabərdir 25. X bərabərdir 5. Burada hətta sizdən eyni də soruşa bilər. Sahədə, perimetrdə məsələnin davamı da ola bilərdi. Asan bir tapşırıqdır. 13-cü suala baxırıq. Deməli, yuxarıda 12-ni izah etdik. Aha, AC verilibdir, BK verilibdir. Baxın, burada bir şeye diqqət edin. BK-nı verib, AC-ni də verib. Bura 10-dur, bura 5. Bilmirəm, oxuya bilirsiniz. Burada X yazırıq. Əgər mən SABC-nin, ABC üç bucağının sahəsini tapsam, neyini edəcəkdim? Oturacağı AC-ni vuracaydım hündürlüğe. Çünkü bakın özü deyir, işarəni verib de. 5 üstə gəl x-a bölərdim 2-yə. Buradan da 2 və 10-u ixtisar aparsam 5 vurulsun 5 üstə gəl x, yəni 25 üstə gəl 5x. Əgər mən gedib bu hissəni görürsüz balaca 3 bucaq var orada. Yəni adı ilə deyim AKS-nin hündür sahəsini tapsaydıq. Yenə onu vurardıq x-a, bölərdik 2-yə, olardı 5x. Ən rahat qayda
Böyük üç bucaqdan, yəni böyük üç bucağın sahəsindən, kiçik üç bucağın sahəsini çıxsaq, yerdə qalan 25, baxın bax bu rənglənmiş hissənin sahəsi olacaq. Cavab 25. 14-cü sual, üç bucağın tərəfləri 10, 12, 14 olarsa, orta nöqtənin birləşməsindən alınan üç bucağın perimetri, böyük üç bucağın perimetrini tapaq, 10 üstə gəl 12, üstə gəl 14, 26. 22, bu da 36. Deməli, orta nöqtələrin birləşməsindən alınan üç bucağın perimetri isə bunun 36-nın yarısına bərabərdir. Ya da ki, istəsəz, şəkildən də hesab çəkə bilərdik. Yəni, necə? Baxın, deməli, 10, 12, 14. Orta nöqtələrdən bu şəkildə olacaq. Biz də bilirik ki, əgər bu hissə 10-dursa, bura olacaq yarısı 5. Bu hissə 14-dursa, bura olacaq 7. Bu hissə isə, yəni 12-dirsə, 12-nin yarısı 6. Bunları da toplasaq, doğrudan da cavab oldu 18. 15-ci suala baxaq. 15-ci sualda fərqli verilmişdi. Bəzi ədəbiyyatlar bu şəkildə, yəni bəzi səhifələr bu şəkildə verdi. Bəziləri isə necə vermişdi? Səhv eləmişsə 15-in A 15-in bölənləri, doğrudan da 15-in bölənləri hansılardır? 1 3 5 15, B isə 12-dən kiçik sadə ədədlər, 2 3 5 7 11 də sadə ədədlərdir. Doğrudan da, yəni şərt başqa cür olsa da həll düzdür. 12-dən kiçik sadə ədədlər. Bu hansı işarədir? Kəsişməni göstərir. Kəsişmə nədir? Hər ikisində ortaq olanlar 3 və 5 cavab olacaq. 3 və 5. Sizdən element sayı soruşsaydı, yəni A və B-də kəsişmədən alınan element sayı cavab olardı 2. 16-cı sual. Kamilin 90 manat pulu var. 10%-ini dəftər aldı. Gəlin dəftərin pulunu tapaq. 90-ı 10-a vurub 100-ə bölürük. 900-ü də 100-ə bölsək 9. Deməli 9 manat dəftərin puludur. Kamil dəftəri aldı, amma bu bizdən nə soruşur? Nə qədər pulu qaldı? 90 manatdan əgər 9 manatına dəftər alıbsa, deməli 81 manat pulu qalıb. 17-ci sual çox rahat sadə bir sualdır. M bucağı 36 dərəcədirsə, M-in qövsü də olacaq 36 dərəcə. Çünki mərkəzi bucaq sökəndiyi qövsə bərabərdir. Burada digər hissəni soruşsaydı, məsələn 180-dən 36 çıxardıq, 144. NK qövsünü soruşsaydı, 144 olardı. MK qövsü isə biz bilirik ki, 180-dirsə, burada 180 dərəcə olardı. 18-ci sual çox sadə bir hesabdır. Mənfi 2 vurulsun. 1 tam 121-dən kök çıxacaq. 1 tam onda 1. Üstə gəl 3 tam onda 6. Birinci vurma edirik. Mənfi 2 tam onda 2. Üstə gəl 3 onda 6. Əgər işarələrimiz fərqlidirsə, böyükdən kiçiyi çıxırıq. 3 onda 6-dan 2 onda 2-yi çıxırıq. 1 tam onda 4 və böyüyün işarəsi. Yəni cavab olur müsbət 1 tam onda 4. 19-cu sual tənliklər sistemidir. Baxın, Y-in əmsalları eynidir və biri mənfi, biri müsbətdir. Alt-alta toplasaq, 4x üstə gəl 2x. Bunlar biri mənfi, biri müsbət olduğuna görə silah olunur. 10 üstə gəl 14. Yəni 6x bərabərdir 24x bərabərdir 4. Gətirib yerinə qoyaq. Ya birinci də, ya ikinci də heç bir fərqi yoxdur. 2 vurulsun, 4 çıxılsın, 3y bərabərdir 14. 3y bərabərdir 14 çıxılsın, 8. Yəni 3y 6y bərabərdir 2. Bizdən nə soruşur? X çıx y, yəni 4 çıx 2. Cavab oldu 2. 20-ci sual. Gəlin birinci sadələşdirək. Daha sonra bu testin cavabı burada da 7 ilə siz qeyd edirsiniz. Çünki yenə deyirəm, 7 ilə həm hesab asan olacaq, həm də digər şagirdlər də paylaşmışdı ki, orada 7-dir. O yəqin ki, çap səhvidir. Gəlin baxaq. Birinci, bu hissə bizə nə verir? A kvadratı üstə gəl, 2AB üstə gəl, B kvadratı. Yəni, bir-bir yerinə qoyub hesab aparsanız, vaxtınız çox gedəcək. Bu, A üstə gəl, B-nin kvadratı. Digərindən isə 3 ortaq vuruq çıxarsaq olur. 3A, 3 vurulsun, A üstə gəl, B. Yəni, yerinə qoyub, indi hesab aparaq. Deməli, 4 tam 7-də 3 ilə, 2 tam 7-də 4-ü toplasam və kvadrata yüksəlsəm, görəcəksiniz, bu şəkildə daha rahat olacaq.
Yani bu olacak. 6 tam 7'de 7. Yani 7 tam 7'nin kvadratı. İşte gel 3 vur 7. 49 işte gel 21. Cevap olacak 70. 21. suala bakırıq. Deməli bu 110 dərəcədirsə burada 110 dərəcədir. Həmçinin burada 110 dərəcədir. Burada alındı qonşu bucaqlar. Qonşu bucaqlarında cəmi olur 180, 2 kısa gel 120 beraber de 180, 180'den 120 çıksa 60, 60'ı da 2'ye bölse cevap oldu 30. Bize neyle x'ı soruşur cevap oldu 30. 22. suala bakaq, vuruqları ayırmadı. Evvelce ortak vuruq her ikisinde 2, y çıxır. Yani indi 2'ni hansı dede vursaq 8 eder 4. C kvadratı y'i çıxartmışıq. Yenə 2-ni hansı ədədə vursaq 2 edər 1. O da yazılmır. D kvadratı kubun da 1-i çıxıbdır. İkisi qalıbdır. Bu cür cevap olma, yoxdur. Deməli bunu da diqqətli olun. A kvadratı çıx, B kvadratı müxtəsər vurma düsturlarında. Bunun da açılışı açıq B. A işte gəl B. Yəni 2y vurulsun. 4C kvadratı nəyin kvadratı? Bu aşağıda yazıram. Yəni bundan kök alsaq bu 2C. D kvadratı y kvadratı bəs nəyin kvadratıdır? DY. Yəni olur 2C çıx DY. 2C üstə gəl DY. Yəni cevap oldu. A variantı. 23. sual da çok asandı. Deməli, yadımıza salaq. S, B'nin B'deye vətərlərin. Baxın, S, B hissəsinin B'deye hasili. A, B'nin B, K'ya hasilində bərabərdir. Yəni, 2 vurulsun 5 bərabərdir. 2 tam da 5 vur. X, 2 onda 5x bərabərdir 10'a. X'i tapmaq için 10'u bölürük. 2 tam onda 5'e. Gəlin birlikte bölək. 10'u böldükdə 2 onda 5. Verimdən sonra 1 ədəd olduğu için bura 0 yazırıq. 125'e bölsək. Cevab olacaq 4. 23. sualımızın cevabı oldu 4. 24. sualımıza baxaq. Deməli 0 olarsa biz bilirik ki vuruqlardan biri 0'a beraber olmalıdır. X de gəl 3 beraberdi 0, x beraberdi mənfi 3 ama olabilmez. Çünkü eğer x mənfi 3 olarsa məxrəc 0 olar ki bu ifadənin qiyməti olmaz. Biz buna deyirik kənar hədd, kənar kök. Keçirik digərini sıfır etməyə çalışırıq. Yəni, bərabərdir sıfır. Buradan alınır. 1 üstə gəl x bölü 3 bərabər 2 müsbətdir. Digər tərəfə keçir. Mənfi 2. Məxrəcə 1 yazır və çarpaz şəkildə bunları vururuq. Yəni, mənfi 2 vurulsun. X üstə gəl 3 bərabərdir 1'e. Mənfi 2x çıx 6 bərabərdir 1'e. Mənfi 2x bərabər 1 üstə gəl 6. Yəni 7'ye, 7'yi de mənfi 2'ye bölsək, cevap olacaq mənfi 3 tam 10'da 5. Yeni deyirəm, 3 mənfi 3'ü götürmürük. Çünki mənfi 3 olsaq burada kök, məxrəc 0 olar, o da düzgün deyil. Cevabımız mənfi 3 tam 10'da 5 ve 25. sual. Bu ədədin 9'a bölünməsindən alınan qalıq. Ümumiyyətlə bizim bunu hesab aparmağa vaxtımız yoxdur. 9'a bölünmə əlaməti necədir? Rəqəmlər cəmi 9'a bölünməlidir. 5, 6, 7, 4, 3, 9, 2. Bunun rəqəmlər cəmini hesablasam 5 üstə gəl 6, 11, 18, 22, 22'nin üzerine 3, 25, 25, 34, 36. 36'yı 9'a bölsək 4, qalıq 0. Artıq bilirəm ki, qalıq 0'dırsa, o birisinin əhəmiyyəti yoxdur, amma yenə də gəlin yazın. 4, 3, 2, 5, 4, 4, 3. Düzdürmü? Bu bir ədədi yenə rəqəmlər cəmini tapırıq. 7, 9, 14. Həmin 4'ü çox yazmışam. Bu bir ədəddir. Pürsdür 4'ü sildim. Deməli 4, 3, 7, 9, 14, 18, 18 üstü 4, 22, 22 üstü 3, 25. Deməli 25'i 9'a bölsək 2 qalıq 7. İndi necədir? Baxın, bunları silirik, yazırıq ki, sanki qalıqları 0 vur 7 hasilinin 9'a bölünməsi. Yəni 0'ın 9'a bölünməsindən qalıq nə alınır? 0. Çünki qalıq qalmır. Yəni M bərabərdir 0'a. Bunu tapdıq. Deyir, ikinci ədədin, yəni 4, 3, 2, 5, 4, 4, 3 yazdıq. Ədədimizi deyim, 4.325.443 ədədinin 10'a bölünməsini. 10'a bölünmə əlamət nədir? Son rəqəmi 0 olmalıdır. Yəni bunun
Sonra yani belə deyək də, son 43 götürsəydim, 43-ü 10-a bölsəydim, qalıq 3 olardı. Deməli, n də 3-dür. Bizə deyir ki, m üstəgəl n, yəni 0 üstəgəl 3. Bu ədədi 3-ü 5-ə bölünməsindən alınan qalığı tapın elə 3 cavab olur. Çünki 3 5-ə bölünmür, qalıq 3-ün özü olur. 25-ci sualımızın da cavabı oldu. Hər birinizə uğurlar. Əgər fərqli suallarınız varsa, zəhmət olmasa göndərin. Birlikdə izahlara baxaq. Hər birinizə uğurlar arzu edirəm.